Ağ Ev bazar günü Amerika Birləşmiş Ştatları prezidenti Donald Trampın bu addımı atmayacağını bildirməsinə baxmayaraq, qeyri-qanuni mühacirətin qarşısını almaq üçün Birləşmiş Ştatların Meksika ilə sərhəddində divarın inşası məqsədi ilə fövqəladə vəziyyət elan etmək qərarına dəstək bildirib. O, böhranı diqqətsiz qoya bilərdi, amma bunu etməmək kimi bir seçim edib deyə Trampın müşaviri Steven Müller müsahibəsində bildirib. Mühacirət məsələlərində sərt mövqe tutan Müller, keçmiş Respublikaçı Prezident George Bush'u təxminən 20 il bundan əvvəl ölkəyə indikindən 4 dəfə artıq qeyri-qanuni mühacirin gəldiyi zaman Amerika Birləşmiş Ştatlarına xəyanət etdiyinə görə kəskin tənqidlərə məruz qoyub. Müllerin fikrincə, problemin mahiyyəti ondan ibarətdir ki, güclü dövləti sərhəd təhlükəsizliyi olmadan təsəvvür etmək mümkün deyil. Fevral ayı daha çox minimum əmək haqqının 130 manatdan 180 manata, əmək pensiyalarının 3% və tələbə təqaüdlərinin 20%-ə yaxın artması ilə yadda qaldı. İqtisadçı Nemət Əliyev bu barədə açıqlama verib. O deyir ki, minimum əmək haqqı minimal ehtiyac zəmbilinin gerçək vəziyyətini ifadə etmir. İqtisadçının sözlərinə görə, aparılan birbaşa və dolayı hesablamalar göstərir ki, istehlak səbətinin hazırki dəyəri 270-280 manat üzərindədir. Ona görə də minimum əmək haqqının ən azı həmin rəqəmə çatdırılmasının vacibliyini qeyd edir. Bu addım pensiyaların minimal həcminin və təqaüdlərin həcminə münasibətdə də elədir. Bir insanın ay ərzində sərf etdiyi kalorinin yerini doldurmaq üçün rəqəmlər çox olmalıdır. İkinci, verilən qərarların davamlı olması vacibdir. Çünki ölkə başçısının məlum qərarları xalqın narazılığının üzə çıxması ilə əlaqədardır. Bu baxımdan hər il təqaüdlərin indeksasiyası qiymətlərin artım tempinə uyğun həyata keçirilməlidir deyə Nemət Əliyev bildirir. Tanınmış ziyalı kinorejissor Rüstəm İbrahimbəyov 80 illik yubileyini keçirmək üçün Bakıya gəlib. Bu barədə rejissor Əli İsa Cabbarov sosial şəbəkədəki hesabında bildirib. Onun restoranlardan keçirilən ziyafətdən paylaşdığı fotoda Yazıçılar Birliyinin sədri Anar, Azərbaycan Rəssamlar İttifaqının sədri Fərhad Xəlilov, professor Qulu Məhərrəmli, kinorejissor Tahir Tahiroviç, şair Baba Vəziroğlu və başqa tanınmış şəxslər də yer alıb. Qulu Məhərrəmli açıqlamasında İbrahimbəyovun Bakıya döndüyünü təsdiqləyib. Xatırladaq ki, Milli Şuranın fəxri sədri Rüstəm İbrahimbəyov 2013-cü il prezident seçkilərində iştirak qərarından sonra Azərbaycana qayıtmaqdan imtina etmişdi. Onun barəsində hər hansı cinayət araşdırması olmasa da İbrahimbəyov həbs təhlükəsini nəzərə alıb Azərbaycana gəlmədiyini bildirmişdi.